Parasoğlu ki molla nə deməkdir? Molla yəni müəllim deməkdir. Bilən deməkdir. Yəni bu mənaları var. Səhv eləməmişəm molla fars sözüdür. Əsli fars sözündən yəni gəlib. Sadəcə olaraq günümüzdə yəni din adına yalan danışan, dini təhrif edən, Allah Azze ve Celle'nin ayələrini satanlar bu adı özünə götürüblər. Onlar Allah'ın ayələrini satıb pul qazananlardır. Allah'ın dinini təhrif edib dinlə pul qazananlardır. Yəni dinlə pul qazananlar Yahudilər olur. Allah Azze ve Celle buna görə lənətləyib onlar. Ki din adına pul qazandıqları üçün. Yəni insan dini dünya məqsədlərindən məqsəd eləməz. Yəni əgər kim, necə ki alimlər deyir, əgər kim bu dini, o din ki, bu dinlə insan Allahın üzünü istəyir. Allah Azze ve Celle'nin cənnətini istəyir. Kim bu dini Allah üçün olan, ahirət üçün olan dini, dünya məqsədlərindən bir məqsəd üçün istifadə edərsə, bir ən uca itaətlərdən ən aşağı müxalifətə düşər. Ən uca itaətlərdən ən aşağı müxalifətə. Elə bil ki, insan dinlə məşğul olmaq, yəni Allah Azze ve Celle əmridir ki, ona ibadət eləyəsən. Bu, hər kəs bunu eləməlidir. Hətta bizdə söz var ya, dinlə məşğul olmaq. Bu söz əslində pis sözdür. Yaxşı söz deyil. Hamının borcudur. Allah Azze ve Celle bütün məxluqatı onun üçün yaradır. Ki ona ibadət olunsun. Amma insan görürsən ki, ibadət eləyənə deyir ki, bu dinlə məşğul olan. Yəni, mollalar, yəni o kəslərə deyilir ki, onlar, yəni bugünkü gündə, yəni bəziləri qəbristanlıqlarda dayanıb, ölülərə Quran oxuyurlar, hansı ki bu ölülər dirilər üçün gəlib, ölülər üçün gəlməyib. Və həmçinin hətta Yasin surəsinin özündə Allah Azze ve Celle deyir ki, لِيُنْذِرَ مَنْ كَانَ حَيًّا وَيَحِقَّ الْقَوْلُ عَلَى الْكَافِرِينَ İki, bu yani Kur'an'ı göndermiş ki لِيُنْذِرَ مَنْ كَانَ حَيًّا Kim diri de onu haberdar edesen diye. İnzar ne demektir? لِيُنْذِرَ yani inzar. İnzar yani korkuyla haberdar etmektir. İnsanı qorxuyla xəbərdar etmək ki, yəni sən diri olanları qorxudasan, çəkindirəsən ki, Allahın əzabı var. Amma bu Quran yəni ölülər üçün deyil. Nə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən varid olmayıb ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm ölülərə Quran oxusun. Abu Zər radiyallahu anhu deyir ki, göydə elə bir quş uçmadı ki, o haqda bizə Allah Rəsulü xəbər verməsin. Allah Azze ve Celle Kur'an-ı Kerim'de ki وَمَا كَانَ رَبُّكَ نَس۪يَّ Senin Rabbin hiç ne unutan değil. Allah Azze ve Celle unutmur. Ve hemşin Allah Azze ve Celle başka ayette buyurur ki yani وَمَنْ أَسْتَقُ مِنَ اللّٰهِ قِيلَ Allah'tan daha doğru danışan var mı? Ve Peygamberimiz sallallahu aleyhi ve sellem insanların en doğru danışanıydı. اَنْ صَحُنْ نَاسِ Ve insanlar için en güzel nasihatçiydi. Ve اَسْتَقُ النَّاسِ En doğru danışanıydı. Ve afsahun nas idi. İnsanların en fesahetli danışanıydı. En güzel danışanıydı. Lakin o bize beyan etmedi. Demedi ki ölüler için Kur'an okuyun. Ve hatta hadis var. O hadis deyilir ki İqra'u muhtakum Yasin. Yani ölülerinize Yasin okuyun. Bu ayet, bu hadis alimler, hadis alimleri bu hadisi ittifakla zayıf görürler. Bu hadis sahih değil. Və bəzi fəqihlər buna əməl ediblər, bəzi fəqihlər buna əməl etmək icazəli görüblər. O demək deyil ki, bu hədisə əməl olunmalıdır. Yox, bu hədis zəifdir, sabit olmuyor. Əgər zəif hədislərə əməl olunsaydı, onda din alt üst olardı. O qədər zəif hədislər var, o qədər uydurma hədislər var, o qədər yalan hədislər var Allah Rəsulü sallallahu aleyhi və səlləmin adından. Ona görə hətta desək ki, bu hədis səhihdir, doğrudur, yəni sabit olub Allah Rəsulundan deyirik ki, hətta siz yenə onda da mənasını düzgün başa düşməmişsiniz. Çünki başqa səhih hədisdə eyni ləfzlə olan hədisdir. Bax nə deyir Allah Rəsulu sallallahu aleyhi və səlləm deyir ki, Ləqqinu məvtəkum lə iləhə illallah. Ölülərinizə lə iləhə illallahı təlqin edin. Bu səhihdir hədis. Fikir, o birisi dedi ki, ölülərinizə Yasin oxuyun. Burada dedi ki, ölülərinizə neynəyin? Lə ilə həlullaha təlqin edin.
La ilah kime telgin olunur? Ölülere yoksa dirilere. Yani can üstü olanlara. Diri değil. Hele ölmeyip ama can üstedir. Can verir. Ölüm ayağındadır. Ama hele ölmeyip. Yani ona gedecek yere nisbette ne deyilir? Ölü deyilir. Yani öleceklerinize, ölüm ayağında olanlarınıza okuyun. Hatta onu sahih gören fəqihler belə deyiblər ki, bu o demek deyil ki, qəbirin üstünde okuyasan. Bu o demek deyil ki, yani onu yani can veren adamın yanında okuyasan. Ama hatta deyir ki, hatta can veren insanın yanında belə oxumursan. Neye göre? Çünkü hadis sabit değil. Biz Əhl-i Sünnə vəl Cəmaə bir şeye əməl etmək üçün iki şeye ihtiyacı var. Bir şeye biz əməl etmək üçün iki şeye ihtiyacımız var. Birincisi neydi? Yok, yok, yok. Birincisi oldu ki, bilməliyik ki, bu şey sabitdir. Sabitdir yoksa yok. Xüsusən bu neye aiddir? Hədislərə aiddir. Yəni, hədislərə əməl etmək üçün iki şeye ihtiyacımız var. Birincisi, bilməliyik ki, həqiqətən bu hədis Allah Rəsulundan sabit olub, yəni Allah Rəsulundan varid olub, həqiqətən Allah Rəsulu bunu edib yoxsa yox. Bunu da ne, hansı yolla? Hədis yolu ilə. Hədis alimlərinin yəni yolu ilə, ravilər yolu ilə bilirik. Elə deyil mi? Bu birinci yol ki, biz bilirik ki, sabit oldu, elhamdülillah, bu birinci yol. Yox, ikinci odur ki, kim deyər ikinci? Əhsən sənə, barakallah fiqh. Yəni, dəlil, gətirilən dəlil, məqlulə uyğun olmaq. Yəni, gətirdiyin məsələyə uyğun olmaq. O, bizim hədis səhihdir, amma heç burada yeri yoxdur hədisin. Yəni, sən uyğun yerdə gətirməmsən hədisin. Aydın ama. Zənd isə ki, 5 vaxt namaz qılmaq lazımdır. Ve sonra deyilsin, fəvailülü müsallin. Əlləzin olan salatiyyəm səhun. 5 vaxt namaz qılmaq lazımdır. Dəlil odur ki, vay olsun namaz qılın halına. O kəslər ki, öz namazlarından qafildirlər. Bu 5 vaxt namaza dəlil deyil axı. Burada namaz haqqında danışılır. Bu dəlildir Quran ayəsi. Amma mədlulə uyğun deyil. Aydın ama. Həmçin bu Yasin məsələsi deyil. Sabit deyil. Hədis kimi sabit. Hətta sabit olsa belə bura aid deyil. Yəni iki yolla, iki yolla. Yəni ölülərinizə Yasin oxuyun hədisi nədir? Yəni hədisini götürüb ölülərə Quran oxumaq batildir. Allah bilir daha doğrusu. Qardaşlardan biri yani biraz önce yani bir şey dedi ki yani həqiqətən bir bəzən görsən ki içeri giririk görsən ki ağsaqqallar girir ayaq üstə qalır cavanlar oturub. Bu hal yaxşı hal deyil. Həqiqətən də yani ədəbdən deyil. Görsən ki içeri səndən böyük girib sən yol verməz. Təbii ki indi 2 yaş, 3 yaş, 5 yaş o qədər yani fərq bilinməsə onda o qədər lazım deyil. Amma xüsusən saçı, saqqalı ağarmış, yaş fərqi laf çox olan qardaşlarımız var, aqsaqqal. Yəni, onlar girib ayaq üstə dayanmağı müsəlmanların ədəbindən deyil. Bu heç də ədəbdən deyil. Və yaxud onlar nəsə edib cavanların oturmağı, yaşca azınlığına oturmağı bu ədəbdən deyil. Bu, aleykum salam. Yəni, bu həqiqətən yəni, müsəlmana yaraşmayan bir işdir. Hansı ki, Allah Azəvə Cəllə bizə ədəbli olmağı əmr edir. Quran-ı Kərimdə və həmçinin Səhih Sünnədə onlarla hədislər var. Bu barədə ki, yəni böyüklərə hörmət edin. Hətta bir hədisdə gəlib ki, "Məlləm yərham kəbi, məlləm yərham sağirənə və la yuqir kəbirənə." Yəni leysə min. İki kim bizdən deyil, o kəs ki, böyüklərimizə hörmət eləmir və kiçiklərimizə rəhm eləmir. Bizdən deyildir. Bizdən deyildisə, yəni müsəlmanların ədəbindən, əxlaqından deyil. Yəni bu imanın vaciblərindən. İman, yani imanın cüzləri var. Yani imanda bizim əməl etmək baxımızdan, yani imanın bölgüləri var. Yani imanın var müstəhəbləri, var vacibləri. Bu imanın vaciblərindən sayılır ki, yani mütləq buna əməl eləməz. Ona görə mütləqdir ki, yani böylərə hörmət eləyir. Hətta yolda maşının var, görürsən bir aqsaqqal var, dayanıb yolun qırağında götürün. Hətta görürsən ki, kimisə köməyə ehtiyacı var. Xüsusən böyükdür, ona kömək elə. Yardım elə. Bu bizim əxlaqımızdan, bu müsəlmanların əxlaqından. Amma oturum, deyim ki, əşi, dursam, ola bilsin ki, mənə yer olmasın. Bax, indiyə qədər burada oturmuşuq. Elə bir vaxt olub mu, kimsə ayaqda qalsın. Hətta dolan vaxt olub, yəni. Amma heç kim ayaqda qalmıyor. Ona görə qorxmamaq lazım. Əksinə, kim durub yeri verib, o əcr qazanır. O ahirətə pay aparır. Amma oturan heç nə aparmır.
Əksinə ədəbsizlik ola bilər. Yəni xüsusən belə şeylərə diqqət edin. Allah sizə bərəkət versin. Və bilirəm, yəni bizim qardaşlarımızda sizdə çoxlu xeyirlər var. Allah sizə bərəkət versin. Xeyirlərin üzərinə xeyirlər artırsın Allah Azze ve Celle. Lakin xatırlatmaq möminlərə fayda verir. Allah Azze ve Celle buyurur ki: "Fəzəkkir və zəkkir fə innə zikrə tənfəul müminin." Yəni sən xatırlat, xatırlatmaq möminlərə fayda verir. İnsan unutqandır. İnsan unutqandır. Ona görə xatırlanmağa ehtiyac var. Allah bizə daha da olsun.